21 yaşlı gənc qadın hava limanında avtomatdan aldığı qəhvəni içdikdən sonra az qala öləcəkdi. Aviaşirkətdə işləyən və adı İspan mətbuatı tərəfindən açıqlanmayan gənc qadın Mallorca əyalətinin Palma şəhəri yaxınlığındakı Son San Juan hava limanında satış avtomatından qəhvə alıb və dadının qəribə olduğunu hiss edib. Kağız fincanın içi həşarat ilə dolu olub. Bir müddət sonra ürəyi bulanan qadın heç nəyi görmədiyini deyib, huşunu itirib və üzü şişməyə başlayıb. Nəfəs almaqda çətinlik çəkən gənc qadına təcili yardım maşınında adrenalin verilib. Anafilaktik şok olduğu bildirilən qadın 36 saat reanimasiyada saxlanılıb. Xəstənin ailəsi havalimanının rəhbərliyinə şikayət edib. Havalimanının rəsmiləri sözü gedən avtomatın istifadədən çıxarıldığını və hadisənin ehtiyatsızlıq nəticəsində yarandığını açıqlayıb.